Xəbər verdiyimiz kimi bugün səhər saatlarında Azərsud Kinti Xəstəxanasının məcburi köçkünlərin məskunlaşdığı korpusunda yanğın başlayıb. Alovu günorta saatlarında söndürmək mümkün olub. Yanğın söndürənlər tərəfindən biri az yaşlı olmaqla iki nəfər xilas edilib, 10 sakin təxliyə olunub. Daha ətraflı hadisə yerində olan əməkdaşımız Ruhiyyə Yaşar qızı danışacaq. Qonşu bir də baxdı ki, qonşu pəncərədən tullanır ki, ay yanğın, yanğın. Heç kim girə bilmədi. Allah köməyində olsun. Girdi yuxarıdan pəncərədən, o başdan klişədən özünü atdı, gəldi mənim uşağımı götürdü. Nizami rayonunda Səhiyyə Nazirliyinin balansındakı 3 mərtəbəli xəstəxananın 3-cü mərtəbəsində dəhlizə yığılmış ev əşyaları yanıb. Alovun içindən yağın söndürənlər tərəfindən biri az yaşlı olmaqla 2 sakin xilas edilib, onu isə təxliyə olunub. Hadisə şahidləri yanğın anını belə xatırlayır. Yoldaşım da indi xəstəxanada, Semaşka xəstəxanada zəhərlənibdi üstünə. Başqa uşağı getdi ki, xilas eləyə, dedilər qalıb evdə. Getdi onu xilas eləyəndə boğuldu. İndi xəstəxanadadır. Əraziyə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev gəlib. Hal-hazırda buradayıq. Hökumət rəhbərliyi, dövlət başçısı, hökumətin böyük rəhbərləri tapşırıqlar veribdir. Biz bunlarla məşğul olacağıq. İnsanları da vəziyyəti ilə də təbii ki, sona qədər maraqlanacağıq. Dövlət Komitəsi tərəfindən, dövlətin digər imkanları hesabına möhtərəm cənab prezident İlham Əliyevin tapşırıqları ilə yeni qəsəbələr salınır. Hal-hazırda da Qobu parkında bizim imkanlarımız olacaq. Bir aydan sonra biz insanları ora köçürəcəyik. Komitə sədri onda bildirdi ki, bu il martın 6-sında Bakı şəhəri Nərmanov rayonu Malik Məmmədov 12 ünvanda yerləşən yataqxanada baş verən yanğının qəsdən törədildiyi məlum olub. Onun sözlərinə görə ilin sonuna dək Ramana qəsəbəsində məcburi köçkünlər üçün yeni qəsəbə salınacaq və orada 2500-3000 ailə yerləşdiriləcək. Məcburi köçkünlərlə görüşən Başnazirin müavini Əli Əhmədovun sözlərinə görə yanğından zərər çəkən ailələr müvəqqəti olaraq mənzillərə yerləşdiriləcək. Bu insanlar, bu ailələr, bu uşaqlar var, onların içərisində yaşlılar var, onlar müvəqqəti yaşayış yerləri ilə təmin edilsinlər, yerləşdirilsinlər. Bir nəfər yıxılıb, yaralanıbdır, salamatçılıqdır. Bu bizim üçün ən əsas göstərici budur ki, yanğın baş verir, amma salamatçılıqdır. Hər halda rayonun icra hakimiyyəti, müvafiq yerli qurumlar, xidmət şöbələri, qurumları komitə ilə birlikdə lazım olan, onlardan asılı olan və onların etməli olan bütün işləri görəcəklər. Səhiyyə Nazirliyindən verilən məlumata görə hadisə zamanı 8 nəfər xəsarət alıb. Onlardan bir nəfər taktikologiya mərkəzinə gətirilib. Bir nəfər isə 3 saylı şəhər xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib və vəziyyəti orta ağır qiymətləndirilir. Digər müraciət edənlərin vəziyyəti isə qənaət bəxşdir. Qeyd edək ki, hadisə ilə bağlı araşdırmalara başlanılıb. Ruhiyyə Yaşar qızı, Anar Ağazadə, ITV xəbər.